Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Emil Bədəlovdan xəbər var. Bir az xəbər verir ki, müğənninin sosial mediada ailə fotosu yayımlanıb. Fotoda onun qızları və həyat yoldaşı da yer alıb. Onlar yeni il çəkilişi ediblər. Fotolar izləyicilərin marağına səbəb olub. Həmin fotoları təqdim edirik.